Prezident İlham Əliyev Rəşad Nəbiyevi nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri təyin olunması ilə qədər video formatda qəbul edərkən söylədi ki, azad edilmiş ərazilərdə qurulacaq şəhərlər və kəndlər Smart City, Smart Village, yəni ağıllı şəhər və ağıllı kənd konsepsiyası əsasında qurulmalıdır. Bu qabaqcıl texnologiya, ağıllı şəhər konsepsiyası nədir? Digər şəhərlərdən nə ilə fərqlənir? Əvvəllər necə telefonlar istifadə edirdik? Məsəl üçün, sırf zəng üçün və yaxud da mesaj üçün istifadə edirdik. Amma hal-hazırki telefonlarımız bir çox funksionallığa malikdir və biz onları smartfon, yəni ağıllı telefon adlandırırıq. Bunu paralel olaraq nümunə gətirsək, ağıllı şəhərlər də həmçinin daha çox belə deyim, elektronlaşdırılmış və hər kəsə açıq, hər kəsin daxil ola biləcəyi məlumatlar toplusunu cəmləyən bir konseptdir. Yəni ağıllı şəhər, Smart City dedikdə. Məsələn, Smart City-yə ümumiyyətlə bu konsepsiyaya bir neçə texnologiyalar daxildir və bu texnologiyalar birləşərək Smart City-nin müxtəlif komponentlərini yaradır. Bu texnologiyalar isə 5G-nin misal göstərmək olar ki, hansı ki artıq ölkəmizdə də yayılmağa başlayır və dünyada küllü miqdarda investisiya ayrılır bunun üçün, infrastruktur dəyişiklikləri üçün. Daha sonra isə süni intellekt bu sahəyə daxildir, yəni bu texnologiyalara daxildir. Blockchain və ən əsas Smart City-nin ən əsas texnologiyalarından biri IoT. IoT də deyiləndə Internet of Things, yəni əşyaların interneti nəzərdə tutulur. İnternetə çıxışı olan əşyalar, sensorlar deyə bilərik. Və bu texnologiyalar birləşərək bir neçə komponenti yaradır müxtəlif sahələrdə. Bunlara daxildir nəqliyyat sahəsi, tibb sahəsi, ətraf mühit, ondan sonra isə sənədləşmə sahəsi və bir neçə sahələr də var. Ən əsaslar bunlardır. Bu sadalanan istiqamətlər ümumi məlumatların müqayisəsini aparmaq imkan verir və planlar tərtib olunması üçün istifadə edilir. Misal göstərsək, nəqliyyat sahəsindən digər şəhərlərə nisbətən buna, məsəl üçün, artıq burada ilk olaraq nəqliyyatın optimallaşdırılması, yəni minimal xərclə maksimal məhsuldarlıq əldə eləmək, məsələn, avtobusların marşrutlarının düzgün, optimal şəkildə təyin olunması ki, harada daha çox insan var o sahədən geçsin, təbii ki, burada süni intellekt öz sözünü deyir. Bu alqoritmlərdən belə bir hətta termin var ingilisində, path planning, yəni marşrutun planlaşdırılması. Burada artıq riyazi optimallaşdırma alqoritmlərindən istifadə edərək ən ideal marşrut təyin olunur. Google xəritəsindən istifadə eləmişsə, haradasa getdiyimiz zaman naviqasiyada həmin alqoritmlər keçərlidir burada. Ondan əlavə olaraq, məsələn, bəs bu əhaliyə necə təsir edir? Siz artıq application vasitəsilə, yəni mobil tətbiqlər vasitəsilə görə bilərsiniz ki, sizə ən yaxın dayanacaqda lazım olan avtobus nə vaxt çatacaq? Siz buna uyğun nizamlaya bilərsiniz. Siz bunu vaxtınızı nizamladığınız zaman artıq qazanmış olursunuz. Çünki zamanımız qızıldı və siz burada qazanmış oldunuz. Daha sonra isə ətraf mühitin qorunması ilə bağlı ki, Qarabağ ərazisini nəzərdə tutsaq ki, bizim təbiəti çox gözəl və təbii sərvətlər çox olan ərazilərdən biridir və burada havanın çirklənməsi və müəyyən digər çirklənmələr çox önəmlidir, yəni qeydə almaq çox önəmlidir. Bunun üçün naqilsiz sensor şəbəkələri deyilən bir texnologiya var. Burada LoRa texnologiyalarda tətbiq olunur. Həmin sensorlardan hava keyfiyyətini ölçən sensorlar tətbiq olunur və onlar naqilsiz şəkildə bir-birinlə əlaqə yaradaraq mərkəzi sistemə ötürür və biz bunun üzərində bu gələn informasiyanı elektron xəritə üzərində canlandıra bilirik. Bu dairə şəklində olsun və yaxud da alarm sistemini qurmaq olar ki, məsələn, hətta bu meşə yanğınlarının qarşısını almaq üçün belə istifadə oluna bilər ki, artıq bu ərazidə temperatur çoxalması var və karbon dioksid çoxalması var. Birbaşa o xəritədə və alarm sistemindən bunu da görə bilərik. Bu da təbii ki, təbii fəlakətlərin qarşısını alır və dövlətə, o cümlədən də əhaliyə qazandırmış olur. Səhiyyə və kommunal sahələrlə bağlı Smart City konsepsiyası əhalinin rahatlığı və sağlamlığı baxımından ən yaxşı sistemdir. Səhiyyə sisteminin çox böyük önəmi var. Səhiyyə sistemində blockchain tətbiq eləməklə, məsələn, siz 5 il əvvəl hər hansısa bir xəstəxanada müalicə almışsınız, 5 il sonra isə başqa bir xəstəxanaya gedirsiniz. Xəstəlik tarixçəsini öyrənmək üçün hal-hazırda, belə deyək, kağız formatında saxlanılırsa, artıq elektron formatda bütün xəstəxanaların sizin tarixçənizə girişi olduğu təqdirdə artıq diaqnozun düzgün və tez surətdə qoyulması məsələsi meydana gəlir. Bu da sizin həyatınızı xilas eləyə bilir və həyat keyfiyyətinizi qaldıra bilir.
Bundan əlavə olaraq kommunal sistemə nəzərə salsaq, elektron sayğacların, elektron elektrik enerjisi sayğacları, yəni ağıllı elektrik enerjisi sayğacları və yaxud da su sayğacları siz rahatlıqla girib tarix çənəsinə nəzər sala bilirsiniz ki, mən keçən il ərzində və yaxud da keçən ay ərzində nə qədər su istifadə etmişəm. Bu zaman siz özünüzün maliyyə belə deyək, resurslarınızı da nəzərə alaraq müəyyən tədbirlər görə bilərsiniz. Eyni zamanda dövlət də, məsəl üçün, su sərfiyyatı müəyyən ərazidə çoxdursa və su qıtlığı yarana bilərsə, dövlət yığılmış bu data, məlumat əsasında öz öngörülərini deyə bilər və qabaqcıl tədbirlər görə bilər. Yəni, Smart City dedikdə ilk öncə ən ağla gələn, belə deyək də, ən birinci ağla gələn big data deyilən anlayışdır, yəni böyük məlumat toplusu və bu böyük məlumat toplusunu topladıqdan sonra üzərində süni intellekt və yaxud da statistik alqoritmlə tətbiq edildikdən sonra bir çox şeylərin qarşısını almaq olar. Məsələn, IoT dedikdə, yəni əşyaların interneti dedikdə hal-hazırda üzərinizə insan bədəninə yapışdırıla bilən biotibbi cihazlar var ki, artıq həkimlər birbaşa yəni belə deyək, bu artıq inkişaf etmiş ölkələrdə özünü göstərir və trendə düşür. Həkim artıq evdən də izləyə bilir sizi və yaxud da həmin cihaz artıq birbaşa həkimə xəbər verə bilir. Bu sizin ürəyiniz barədə ola bilər, oksigen saturasiyası barəsində ola bilər və s. Smart City-nin rahatlığı təmin edən sahələrindən biri də sənədləşdirmə işləridir. Məsələn, hər hansısa bir hüquqi əməliyyatların yerinə yetirilməsi üçün siz müxtəlif dövlət qurumlarına və yaxud da müxtəlif idarələrə və yaxud da ki, digər şirkətlərə üst tutmalısınızsa, artıq elektron xidmətlər üzərindən bütün bu işləri, müqavilələri necə deyək, həll etmək mümkün olacaq. Və məsələn, buna nümunə olaraq göstərmək olar ki, əvvəllər etibarnamə üçün sürücülük və yaxud da digər səlahiyyətlər üçün etibarnamə vermək lazım olduqda siz notariat kontrollarına yaxınlaşırdınız. Amma hal-hazırda onlayn, yəni mobil app vasitəsilə siz etibarnamə vermə prosesini çox rahat şəkildə evinizdən də və yaxud da ki, internet çıxışınız olan hər hansısa bir yerdən həll edə bilirsiniz. Yəni, qısacası olaraq Smart City bütün məlumatların elektronlaşdırılıb bir yerdə toplanması və onların əhalinin, dövlətin səmərlilik dərəcəsini artırmaq üçün istifadə olunan bir konsepsiyadır. Azərbaycanda Smart City konsepsiyası ilə bağlı artıq bəzi addımlar atılıb. Bir çox dövlət qurumları öz platformalarını yaradır, insanların, əhalinin rahat işlərini görə bilməsi üçün və yaxud da İnnovasiyalar Agentliyinin rezidentləri var ki, bu sahədə öz işlərini görürlər. Xüsusilə də nəqliyyat sahəsində ağıllı dayanacaqları buna misal göstərmək olar. Bundan sonra daha bir rezidentimiz düzdür uzun müddətli olsa da, uzun müddətli hədəf olsa da ağıllı avtobusların yaradılması və tətbiqi nəzərdə tutulur.